Ermənistanın paytaxtı İrəvanda vəziyyət yenidən gərginləşib. Minlərlə insan parlament binasının qarşısında etiraz aksiyası keçirir. Məlumata görə aksiyanın təşkilatçısı Demokratik Birləşmə Partiyasının sədri Suren Petrosyandır. Bugün Ermənistanda əskər valideynləri də etiraz ediblər. Onlar Erablur pansiyonuna əklil qoymaq istəyən hökumət yönümlü təşkilatın üzvlərinə mani olublar. Ötən gün isə etirazçılar hökumət evinin qarşısındakı Respublika meydanına toplaşaraq Başnazir Nikol Paşinyanın istefasını tələb ediblər. Onlar hökumət əleyhinə şuarlar səsləndirib, Paşinyan və onun aparatını xəyanətdə ittiham ediblər. Aksiyacılar polisə və hökumət binasına yumurta, putulka və daşlarla hücum edib, bəzən etirazçılarla polis arasında toqquşmalarda qeydə alınıb. Əraziyə əlavə polis qüvvələri cəlb edilib. Eyni zamanda Ermənistanın baş naziri Nikol Paşinyanın iqamətgahına da çoxlu sayda polis gətirilib. Onlar bir neçə cərgədən ibarət bariyer qurublar. Etiraz aksiyasında 30 nəfər saxlanılıb, 28 nəfər cinayət məsuliyyətinə, 2 nəfər inzibati məsuliyyətə cəlb edilib. Həbs edilənlərin böyük əksəriyyəti gənclərdir. Bu arada Ermənistanın baş naziri Nikol Paşinyan tərəfdarlarına istifaya getməyəcəyini bildirib. Bu barədə Raparak qəzeti yazıb. Nəşr qeyd edib ki, ötən gecə hökumət binası yaxınlığında etiraz aksiyaları fonunda Paşinyan tərəfdaşları ilə görüşüb onlara istifa verməyəcəyini və nəyin bahasına olursa olsun hakimiyyəti saxlayacağını bəyan edib. Baş nazirin bu açıqlamasından sonra meydandakı təhlükəsizlik qüvvələri etirazçılara qarşı daha sərt tədbirlərə keçiblər. Etirazçılar isə aksiyaların davam edəcəyini bildiriblər.